Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyi Avropa Gənclər İlini qeyd etmək məqsədilə bir ay davam edəcək kampaniyaya başlayıb. Avropa İttifaqının maliyyə dəstəyi ilə baş tutacaq tədbirlərin məqsədi siyasət və proqramlar vasitəsilə gənclərin cəmiyyətin bütün sahələrdə iştirakına, onların təhsil və əmək bazarında daha çox imkanlar qazanmasına şərait yaratmaqdır. Avropa İttifaqının Azərbaycandakı səfiri Peter Mikhalko Avropa İttifaqının bu il gənclərin koronavirus pandemiyası zamanı üzləşdiyi çətinliklərə görə bu ili Gənclər ili elan etdiyini bildirib. O, həmçinin növbəti 2 il ərzində Azərbaycanla tərəfdaşlıq çərçivəsində gənclər üçün təhsil və məşğulluq sahələrində bərabər imkanların dəstəklənməsinə nail olmaq niyyətində olduqlarını da bildirib.